Siz hər zaman qeyd edirsiniz ki, şikayətiniz olmasa da şəkər ola bilərsiniz. O zaman kimlərin şəkər olma ehtimalı daha çoxdur? Bəli, mən hər fürsətdə bunu vurğuluyuram. Çünki çox zaman həmin periodu biz qaçırtmış oluruq. Mən belə deyərdim, şikayətiniz oldu olmadı, mütləq 3 ildən bir şəkərinizi yoxlatdırın. Yəni, daha doğrusu şikayətiniz olmasa belə, heç bir risk qrupuna daxil olmasanız belə, 3 ildən bir şəkərinizi yoxlatdırın. Amma indi sadaladığım insanlar daha tez şəkər yoxlamadılar. Ki bunlar məsələn nə vaxtsa yoxlanıb şəkəriniz 104-105 çıxıb, yəni meyillik səviyyəsində çıxıbdır. Və ya hansı ki hamiləlikdə diabeti olan qadınlar və ya 4 kiloqramdan artıq uşaq dünyaya gətirən qadınlar yenə də bu risk qrupundadırlar. Yumurtalıqların polikistozu olanlar risk qrupundadırlar. Əgər təzyiqiniz varsa, əgər xolesterin yüksəkliyiniz varsa, birinci dərəcəli qohumlarınızda şəkər varsa, əgər çəkiniz artıqdırsa və bir də əgər inaktiv bir həyat tərzi keçirdirsinizsə, yəni daima oturaqsınızsa, bu zaman daha sıx-sıx şəkərinizi ölçməkdə fayda var.